Hazırla gayretli oğulları olan biri oba, köklüklar, ıslık basılmış. Adı belə düşməni lərzəyə salmağa yetərli olan milli qəhrəman Mübariz İbrahimov ilk cəbhədə düşmən qərargahına girərək əsl cəngavər kimi 5 saat tək başına döyüşüb. Düşmən onu bizdən daha yaxşı tanıyırdı. Adının çəkilməsi belə qorxu salırdı işğalçıların canına. Ona görə də başına küllü miqdarda pul qoymuşdular. Hara baxırdın, Cəbrail Osman oradan çıxırdı. Sağdan hücum eləmək lazımdır, Cəbrail Osman öz dəstəsi ilə getdi sağ tərəfə. Bir mən gedəcəm. Düşmənin canlı qüvvəsi hansı istiqamətdə varsa, Cəbrail Osman da həmin istiqamətə hücuma keçməyə, yəni hazır olan keçənlərdən biri olur. Hərbiçi yoldaşları onu döyüş filmlərinin qəhrəmanlarına bənzədərək Terminator Mehrab deyə çağırırdılar. Erməni dilini öyrənən Mehrab bəzən düşmənin arxa tərəfinə keçib, kəşfiyyat aparıb qaydanda özü ilə əli qolu bağlı əsir də getirməyə müvəffəq olub. Cəbrail istiqamətində İlyarın növbəti tapşırığı içərisində düşmənin yüksək rütbəli zabitləri olan maşını partlatmaq. Tapşırığı uğurla yerinə yetirən İlyar biri polkovnik olmaqla bir neçə erməni zabitini məhv edir. Təkcə son döyüşündə 200-ə qədər ermənini bəzilərini gülləylə, bəzilərini bıçaqla, bəzilərini isə əlbəyaxa döyüşərək məhv edib. Cəmal İsmailov tabeliyindəki 17 nəfər xüsusi təyinatlı dəstə ilə Laçın dəhlizinə nəzarət edən yüksəkliyi ələ keçirib. Rov yüksəkliyinə spike silahını qaldırıb, düşmənin 17 nəfərlik maşınını partlatdığını yoldaşlar danışıb. Atası əsker yoldaşlarının ona Mikhailo ləqəbi verdiyini deyir. Füzuli, Zəngilan, Qubadlı və Cəbayılda düşmən sədlərini yararaq texnika və maşınlarını məhv edib. Ona o qədər güllə yağdırmışlar. Olmursun, Allah'a erməni şoka düşmüşdü. O insan yıxılmır, daha bir əli güllə vururlar ki, insan yerə yıxılmır. Şəhid hərbiçi, daşaltı əməliyyatı zamanı düşmənin mayor rütbəli hərbiçisini məhv edib, kəşfiyyatçısını əlbəyaxı döyüş zamanı boğaraq öldürüb. Ümumilikdə isə 200-ə yaxın erməni hərbiçisini məhv edib. Zaur erməni dilini təmiz bilirdi. O ermənilərin içinə sıxıb, onlarla söhbət edirdi. Zaur onların güvənini o qədər qazanmışdı ki, ermənilər onun Azərbaycanlı olduğunu qətiyyən hiss etməmişdi. Ermənilər Zaura Niva markalı maşın hədiyyə etmişdilər. Elə o Niva ilə Zaur bizə nə qədər erməni komandirini əsir kimi gətirib. Yüzdən çox erməni hərbiçini öldürən qəhrəman şəhidimiz son anda düşmənə əsir düşməsin deyə əlindəki qumbaranı partlatmaqla 10 erməni hərbiçini məhv edir. Cavid Hüseynov bu igid yaralı halda 6 saat düşmənlə vuruşan 13 ermənini məhv edərək tabor komandirini mühasirədən xilas edən cəngavərdir. Cavid Qubadlı istiqamətində gedən döyüşlərdə düşmənə qan udduraraq şəhidlik zirvəsini fəth edib. Qəhrəman şəhid 30-dan çox ermənini məhv edib. Gülləsi bitdikdən sonra da əlbəyaxa döyüşüb. Həmçinin düşmənin bir neçə texnikasını içərisindəki hərbiçilərlə birgə sıradan çıxarıb. 25 yaşlı xüsusi təyinatlı kəşfiyyatçı Gizir Orxan Cabbarov əlbəyaxa erməni polkovnikini məhv edib, Şuşamızın azad edilməsində xüsusi xidmətlər göstərərək qəhrəmancasına şəhid olub. Xüsusi təyinatlı qüvvələrin giziri Şəhriyar Quliyev savaşın ilk günlərindən seçildi. Düşmənin çoxlu sayda hərbçisini və texnikasını məhv etməklə.